Bərdənin daha iki kəndinə təbii qaz verilib. Bu münasibətlə hər iki yaşayış məntəqəsində açılış mərasimi keçirilib. Tədbirlərdə rayon icra hakimiyyətinin başçısı Vidadi Sayev, Azərqaz İstehsalat Birliyinin təmsilçiləri və kənd sakinləri iştirak ediblər. Açılışda rayon rəhbəri və digər çıxış edənlər kənd sakinlərini qazın verilməsi münasibəti ilə təbrik edib və əhalinin yaşayış rifahını yaxşılaşdırmaq üçün rayonda aparılan işlərdən bəhs ediblər. Rayonun ilk dəfə qazla təmin olunan Neftçi kəndində bir pilləli sistem əsasında 3983 metr uzunluğunda müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 58 evə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Qurdlar kəndinin yenidən qazlaşdırılması üçün isə bir pilləli sistem əsasında ümumi uzunluğu 6324 metr olan müxtəlif diametrli polietilen və metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 74 evə sayğac quraşdırılıb. Şəmsdan Fikrətli, Şamxalcəlloğlu, Dünya TV.